Qarabağ qazisi, hər kəsin Qarabağın tutusu kimi tanıdığı Rüksarə Cumayeva tələbə qızı ilə bağlı imkanlı şəxslərdən kömək istəyir. Yeni müsahibada danışan qazi qeyd edib ki, Odlar Yurdu Universitetinə təhsil alan qızı Rəksanə Qurbanovanın təhsil haqqı ödənilməsə, onun təhsili yarımçıq qala bilər. Rüksarə Cumayevanın sözlərinə görə, rektorun göstərişi ilə qızının imtahanlara buraxılması təmin olunub, lakin qanuna əsasən təhsil haqqı dəlcil sürətdə ödənilməlidir. Bax, gördüyünüz bu evdə Qurbanova Rəksanə Maksim qızını 2001-ci ildən bugünə qədər böyüdü, boya başa çatdırmışam. Keçən il Odlar Yurdu Universitetinə qəbul oldu. Öz gücünə, öz bacarığına oxudu qızım. Baxmayaraq ki, 7 dəfə mənim ağır əməliyyatlarımda mənim balam mənlə bərabər İran, Türkiyə, Gürcüstan, Azərbaycan xəstəxanaları gəzə-gəzə. Şükürlər etdim ki, şükür Allah ki, qızım qəbul oldu. Qızım yaxşı oxuyur universiteti, narahatçılığı yoxdur. Keçən il Heydər Əliyevin fondu və bizim prezident Leyla xanımın köməkliyi ilə birinci ili ödənildi pulu. Artıq bu il ikinci kursu kalikumları yaxşı verib, bütün tədbirlərdə iştirak edib. Tələbə Gənclər Təşkilatında üzvüdür. Yəni, universitetdə nə işlər varsa, yəni tələbə üçün onlara dəstək olur, oxuyur da. Yəni, bütün kalikumları özü verib, imtihanları özü verib. Amma bu illəri imtihana buraxılmırdı mənim qızım. Sağ olsun rektorumuz ki, göstərişi ilə imtihanlara buraxılacaq. Qazi qeyd edib ki, qızının təhsilinin yarımçıq qalması onun üçün ən ağır zərb ola bilər. Dövlətin qanunu var. Qanun da odur ki, o pul ödənilməlidir. Əgər ödənilməsə, qızım yəqin ki, oxumayacaq. Bu da mənim üçün böyük bir zərbə ola bilər. Xatırladaq ki, Rüksarə Cumayeva 1988-ci ildə meydan hərəkatının fəallıq iştirakçılarından biri olub, 20 yanvar hadisələrinə daim fəallıq göstərib, daha sonra tibbatçısı kimi könüllü olaraq Ağdam istiqamətinə gedən döyüşlərə qoşulub. Vətənim üçün, millətim üçün, bayrağım üçün 88-ci ildən bugünkü günə qədər. Mən vətənim üçün, millətim üçün hər zaman öndə olanlardan biri də mən olmuşam. Ağdamda da hərbi hissədə xidmət eləmişəm. Rəhmətli Şirin Mirzəyevin polkunda. Komandirlərim də sağdır. Alnı açıq xalqıma qarşısında söyləyə bilərəm ki, gücüm çatdığı qədər yaralıları, yəni şəhid olanları meydanda qoymamışam. Onlar hamısını çıxartmışam. Gülyataq ətrafında gedən döyüşlərdə milamiotun qəlpə yarası almışam. Mən 50 ola döyüşə getmişdim. 50 ola insanları xilas etmişəm. Həmən o qəlpə yarası aldığım ayağımdan başladı mənə ayağımı, sümüklərimi yeməyə. Məni Türkiyədə əməliyyat olduğum zaman mənə orada söylədilər ki, həmən qəlpələr zəhəri qəlpələr olub. 7 dəfə ağır əməliyyat keçirdim və həmən əməliyyatımda xalqımın qəpiyi ilə, xalqımın pulu ilə mən əməliyyata qalxdım. Yəni ki, kimləri sevir? Məsələn, siz gəldiniz, bir dəfə çəkdiniz, işıqlandırdınız, onda dəstək olundu. Biri gəldi, bir söz yazdı, onda dəstək oldu. Yəni, xalqımın dəstəyinlə mən o 7 dəfə əməliyyata qalxmışam. Qeyd edək ki, Qarabağ qazisi 10 kvadrat metrlik evində ağır vəziyyətdə yaşayır. Aylıq olaraq cəmi 250 manat müavinətlə dolanır. Mən 10 kvadratı kravatsız, şəraitsiz, yediyim buradadır, yatdığım buradadır, oturduğum buradadır. Mənim heç bir şəraitim olmadan bir evdə. Görürsünüz, hava da yoxdur bu evdə. Pəncərəsiz bir evdə yaşayıram. Mən dövlətdən yalnız və yalnız 250 manat pul alırım. Bayramlarda kiminsə yadına düşəriksə, bəli, onda məsəl üçün gətirib yardım verirlər. Amma məsəl üçün hər ay 250 manatdan başqa mən hardansa 1 manat pul və yaxud 1 kilo qənd və yaxud 1 dənə çay heç yerdən almaram. Rüksarə Cumayeva qızının təhsil haqqının ödənilməsinə köməklik göstərilməsi üçün imkanlı şəxslərə müraciət edib. Üzümü tuturam dövlət məmurlarına, üzümü tuturam Ali Baş Komandana, üzümü tuturam Mervan xanım. Çox xahiş eləyirəm, çox.
Yani bu əzablı, əziyyətli günlərdən məni koruyun. Məni bu əzablı günlərdən məni qutardın. Çox xahiş edirəm sizdən. Qızımın 19 yaşı olacaq. Artıq mən utanıram qızımı. Əli lolola meydana gedən Azərbaycan qızıyam mən. Bugün evladımın yanında gözü kölgəli qoymayın məni. Qızımın təhsilinə köməkli göstərin. Başqa heç nə istəmirəm sizdən. İşləyə də bilmirəm. Yedi də ayaqlarım ikisi də dəmirdi mənim. İki ayağımda da dəmir var. Məsələn dizime kadar demirdi. Ben bilmirəm hara müraciət edeyim ki, ben haradansa nə sağlam. Üçün çalışmışıq ki, anam heç olmasa bu həyatda yaşaya bilsin də. Düşünürəm ki, yaxşı insanların sayəsində bu həyatdadır. Millətimizin dəstəyi ilə əməliyyatda keçirildi və hal-hazırda mənim yanındadır. Mənim üçün böyük dəyərdir. 250 manatla da illi 2000-i və yaxud da digər xərcləri ödəməkdə çox çətinlik çəkirik ki, bu da mümkün deyil qətiyyən. Mən çox xahiş edərdim ki, təhsilim üçün, gələcəyim üçün, vətənə, millətə mənim də bir yararımın olması üçün, bu təhsil haqqımın ödənilməsi üçün mənə dəstək olardılar. Bildirək ki, Yeni Müsavat Qarabağ qazisinin çağırışına biganə qalmayaraq, Rəqsanə Qurbanovanın təhsil haqqının bir qismini öz üzərinə götürüb. Digər qisminin ödənilməsinə köməklik göstərilməsi üçün imkanlı şəxslərə çağırış edirik.